Yerevanın Baghramyan prospektində müxalifətin mitinqi keçirilir. Sputnik Armeniyanın məlumatına görə müxalifət hərəkatının üzvü G. Kamankuyan aksiya iştirakçılarını parlament binasını arxa çevirməyə, bununla da hərəkətsiz quruma münasibətlərini nümayiş etdirməyə çağırıb. Onun sözlərinə görə vergi ödəyicilərinin hesabına maaş alan deputatlar vətəndaşların həyat şəraitinin yaxşılaşdırılması üçün heç bir iş görmürlər. Qafanda da baş nazir Nikol Paşinyanın istifası tələbi ilə mitin keçirilib. Aksiya iştirakçıları bildiriblər ki, Paşinyan hökuməti ölkəni dərin bir böhrana və xaosa gətirib çıxarıb. Dövlət idarəetmə sistemi işləmir. İştirakçılar ölkənin sabitliyə və səmərəli işləyən bir dövlət sisteminə ehtiyacı olduğunu, bunun yalnız baş nazir və bütün komandasının istifaya getməsindən sonra ola biləcəyini bəyan ediblər. Qeyd edərək, İrəvanda müxalifətin aksiyaları fevralın 25-indən keçirilir. Müxalifət baş nazir Nikol Paşinyanın istifasını tələb edir.